Şəxsi təsərrüfat yaratmaq məqsədi ilə 42 baş qoyun alan Qəbələ rayonunun Çuxur Qəbələ kənd sakini Abdurrahmanov əsgər mişar daşından qoyun tövrəsi də tikdirib. Gecə saat 3-ədək qoyunları yemləyib sulayıb evi gətməyə gedib. Bir saatdan sonra tövrədə qoyunların səsini eşidib. Tövrəyə gedən heyvan sahibi canavarların qoyunları boğduğunu görüb. Hadisə zamanı 24 baş heyvan tələf olub. Hadisə uşaq gəlmişdən nəzarət işte. Gəlib yatıb gecə bir vaxt gördüm qoyun məldir. Hər axşam tutub baxır da. Elə bir saat keçib baxıb. Bir də baxdı qoyun məldir. Bir də bu nə olubdur bu? Düşdü gəlib gördü ki hamısı dərb adamdır işte. Məhl qazmaqdır dərb adamdır. O da qırılıb batıblar. Sahi gördü nə dəl oldu bir təqdən. Yəni bu qazmanın içində düşüblər? Bu qazmanın içində bəli. Necə düşüblər? Buradan tullanıb hələ keçib dağıdıb çıxıblar burdan. Üç tane kuzunun arkasını yiyiblər içərisində. Qalına boğub öldürdülər. Gəmisi neçə başa zərərdəyir? 24 baş qoyundu, ana bala. 24 baş. Qəbələ rayon Baytarlıq İdarəsinin əməkdaşları tərəfindən 24 baş cəmdə bastırılaraq ərazidə lazımı tədbirlər aparılıb. Sakinlərin sözlərinə əsasən belə hadisə kənddə tez-tez olur. İri buynuzlu və xırda buynuzlu heyvanlara da canavarlar hücum edirlər. Bu kənddə belə hadisələr tez-tez baş verir. İri buynuzlu heyvanlar keçən ərzində harca 15-20'ye yaxın iri buynuzlu heyvan tələf edib. Kəndin başında da belə qoyun saxlayanlar var. Orada da keçən 30-33'ə yaxın qoyunu tərk edib, paralayıb. Hal-hazırda bax bu insanın 42 heyvan qeyd edirlər ki, ondan 24'ünü... Bəli, bəli, şəxsən onları mən öz maşına aparmışım, bastırmışıq. Yəni baytarlığın nəzarətini bastırılıb, yəni tələf edibdir. Cəbri Məmmədov, Səs TV, Qəbələ.